Düz Cilli Gölün ortasındayım. Bak bura Sərdəniyə. Sərdən də. Buradan belə alaçıqlar idi. Rəhmətli Nurxanım arvadın yeri idi bura. Alaçıq idi. Məhəmmədin idi. Orada Məhəmməd Əlinin idi. Bizim alaçıq idi. Tapdıq Dayıcılın alaçıq idi. Bu tərəfdə Qənimət dayı. Eytibar rəhmətli. Yüzü belə gedirdi. Düz o tərəfə kimi. Rəhmətli Fəhrət Dayıcılzad. Hamı onu o tərəfə düşürdü. Dərənin bəri tərəfini. Akşam akşam görürdün. Hamı loybə pişirir. Gördün loybəni. Hamı kızlar oturub qapıda art deyir. Bu da kətdən gələn yalıydı. Yani oturduk kapıda birden akşam görürdük ki ışık vurdu göğe. Verirdik ki kətdən maşın gəlir. Maşallah. Ya bakayım. Gel ne tarz kuruyor. Allah ne kurbağa tuturduk orada ya. O da Şirin Koruyen taraftan gelen yoldu. Rəhməti getmiş olar. Çoxdan olay. Kılıçlı. Estağfurullah. Kutçulu. Qədim var idi. Atla getirirdi burada. Xiyar da satırdı. Akifle onu asıb onun başını oynatırdı. Meşoğlunun arkasını lezvayla çektirdi. Başlayırdı zaddan yığmağa. Aynen Allah. Al sen de. Karpuzdan da xiyardan zaddan. Bir de ver Ahmet. Akif'e bir tane salma attı. Aynen Allah. Güzel hatıralar, güzel yerler. Allah bir de cemaatimize nasip eylesin. Bura Cilli Göl, Cilli Göl kuruyor temiz ya. Ama gözəllik yerleri var, gözəllik xanım. Gözəllik. Rəhmətli Həndam daha gör bura düşürdü. Burada bir iri qaya var idi. Şurada da çala var idi. Valla məni qınaman elə bilir ki yer ya batır yoksa ne. Çok değişik.